Saygıdeğer, değerli soydaşlarımız, değerli izleyicilerimiz, bugün Kasım'ın, noyabrın 28'i, birinci gün 2022 Neftçilər Xəzər Bilim Yurduna, Xəzər Üniversitəsinə gəldi. Burası xor sınıfı. Özəlliklə musiqi öyrətmənimiz, değerli Məsəti Cabbarova. Doğru mu? Cabbarlı. Və özəlliklə görkəmli ozanımızın torunu, Aşıq Mükayılın nəvəsi və torunudur. Burada bir Xəzər Universitesinin musiqi eğitim üzərə okul vardır. Sağ olun, var olun, siz de buranın öyrətmənlisiniz. Biz elə istər istəməz buraya gəldi. Yani önceden de böyle kafama koymuştum ki, belki böyle bir okullardan, məktəbdən, musiqi məktəbindən böyle bir çekilişimiz olsun. Bugün çok sevindim ki, sağ olun, var olun Məsəti xanım, bizi buraya çağırdınız, bizi kırmadınız. Ve özellikle burada güzel öğrencilerimiz vardır, bu öğrencilerimiz. Bilirəm ki, bunlar gələcəkdə parlayacaklar, Azərbaycanın ve Türk dünyasının ulduzları olacaklar. Burada da birazdan sonra da bunların, bilirəm ki, hərəsinin bir özel bir sesleri var. Herkesin bir ses boyası farklıdır, doğru mu? Yani o yetenekleri de biz değerlendireceğiz ve toplucasına da burada olan yetenekleri biz demek olar ki sərgiləyəcəyik. Hoş gördük Məsəti. Biz sizin dilinizden eşitmək istərəm. Bilirəm ki, burası Xəzər Bilim Yurdu Universitesidir. Daha artık bunu sizden başlamak isterim. Biz haradayız? Biz ilk növbədə sizi Azərbaycan xalqının dəyərli, çox istedadlı, qabiliyyətli, vətənli xalqının musiqisini, sənətkarlarını, şəxsiyyətlərini sevən çox hörmətli Elyaz bəy Azərbaycan xalqının çox dəyərli oğlu, igidi deyərdim. Sizin işlərinizdən bütün Türk dünyası və bir çox ölkələrdə səs gedir. Çox təşəkkür edirəm ki, bizim üçün böyük bir fəxirdir, böyük bir şərəf buyurdunuz, gəldiniz. Xəzər Universitetin Humanitar və İqtisadiyyat Xor kollektivini dinləyirsiniz və Mədəniyyət və İncəsənət Departamentinin müdiri Züfiyə xanım Sadıqovanın müəllimi gedirəm, beynəlxalq müsabiqələr laureatı. Azərbaycan Akademik Dövlət Xor Kapellasının xor artisti və çox fəxr etdiyim Xəzər Universitetinin, Hamlet İsaxanlı'nın yaratdığı Xəzər Universitetinin də müəllimə işləyirəm. Artıq 13 ildir. Bu böyük bir fəxrdir mənim üçün. Çox sevirəm tələbərlərimi. Onlar çox istedadlı, çox qabiliyyətli, çox bacarıqlıdırlar. Bugün sizin musiqi məktəbinə gəldik. Toplucasına bizim neçə nəfər burada öğrenci varımızdır və özəlliklə piyonumuzda olan qopuzda, qovalda və özəlliklə bu öğrencilerin özünün bir yetenekleri vardır. Bunların da üzərinə az da olsa öz olsun biraz anlatar mısınız? Bəli, bəli. Bizdə bir çox tələbələr çox istedadlıdırlar. Yəni bir neçəsi çox təəssüf ki burada deyirlər, amma onların ürəkləri bizim yanımızdadır. Amma bizdən çoxlu solistlər olubdu hər zaman. Opera teatrına biz tələbələr vermişdik.
etmişik musiqili komediya teatrına, o cümlədən də Avrovision müsabiqəsində birinci yeri qazandıran elə Nigar Cəmal özü də bu Xəzər Universitetini bitiribdir. Bizim konsertmeisterimiz... Özəlliklə mən saydım, bir gözümdən bir sayıqdım. 30 nəfər bugündür. Bəli, bizdə hardasa bir sözün düzü 70-90 tələbə olur. Amma onların yəni ki, bir çox fərqli vaxtlarda gəlirlər. Bu günləri bu qədər gəlibdir. Yəni, qalan vaxtlarda digərlər gəlirlər. Amma çox istedadlı bir qrupdur. Hərəsi bir alətdə bacarır. Hərəsi bir, necə deyəm, istedadlıdırlar. Hər biri bir istedadlıdır burada. Bax, bizim tələbəmiz Rəşid Kərimli. İstərsən, yaxına gəl. Rəşid Kərimli. Rəşid, bugün bizə nələr çalacaqsınız? İnşallah lövhədə yazılan mahnıları ifa edəcəyik bugün. Azərbaycan xalq musiqilərinə biz daha çox önəm veririk. Vətənpərvər xalq musiqisinə, bəstəkar əsərlərinə. Bizdə bir çox, məsələn, Fikrət Əmirovun Sevil operası qoyulmuşdu. Nəzakət Təmirova ilə, Alim Qasımovla nəsmi proyektləri etmişik. Yəni, böyük sənətkarlarla da işləyirik. İstərsiniz bir mahnı ilə bir yola çıxaq. Birazdan sonra öyrəncilərimizə birey-birey alacaq adını və soyadını soracaq. Onların da yetənəklərini dənəyəcəklər. Bəlkə bilirəm ki, gələcəkdə gözəl bir səslər ortaya çıxacaq və parlayacaqlar. Yenə də dəyərli soydaşlarımız, biz ilə qalın, bizdən ayrılmayın. Xəzər Bilim Yurdunun musiqi məktəbindəyik. Burada olan oğullarımız, qızlarımız, bunlar bizim gələcəyin parlaqlarıdır. Gerçəkdən gələcəyimizə bir ülkər ulduzları olacaqlar, doğru mu? İnşallah, bəli, bəli. Çünki bunlar xorda oxuyanda mənim elə solistlərim var ki, belə ürəklə, o qədər ürəklə ifa edirlər. Az qalır çıxsınlar səhnə desin, mən müəllimə, mən də istəyirəm, mənim də ürəyim istəyir ifa edəyəm. O qədər gözəl musiqilər belə ifa edirlər, o qədər adamın belə bu havasını gözəl eləyir, gözəlləşdirir. Mən deyirəm, maşallah olsun. Əvvəllər biz utanardıq, yəni ki. Amma bu uşaqlar elə bil hər bir musiqini, Azərbaycan musiqisini eşidəndə ürək atırlar, can atırlar. Həm elə bil vətənpərvər musiqi gələndə az qalırlar, çıxsınlar meydana, atın üstünə çıxsınlar bir saz sinələrində bir nəsə bir maraqlı bir ekspromtla bir gözəl bir performans göstərsinlər. Daha artıq bizdən ayrılmayın, biz ilə qalın. Bizə indi hangi mahnı ilə bizə qonaq edəcəksiniz? Mən bilmirəm, nə çalacaqsınız, nə oxuyacaqsınız. Bəli, bəli. Bizdə, bax, Çanaq Qala var, türküsü. Çırpınırdın Qaradəniz, bilirsiniz, türk dünyasının himni deyərdik ona. Və xalq mahnıları da var. İndi uşaqlar istəyərlər gülə-gülə Ay xanım oxusunlar. Yəni, gülə-gülə xoş gəlmişsiniz. Gülə-gülə hər bir qonağı sevərək gülə-gülə qarşılayırıq biz hər zaman. Bizdən ayrılmayın, bizlə qalın, dəyərli soydaşlarımız. Canımıza bağlıyım.
kimi gəlin verək ələ Sıralanıb dağ kimi Gəlin verək ələ Gəl bacım, gəl qardaşım Bir olaq, yumruq olaq Sinəsi dağlanmasın Bölünməsin bu torpaq Gəl bacım, gəl Bir olaq yumruq olaq Sinəsi dağlanmasın Bölünməsin bu torpaq Yaşa! Yaşa! Yaşa mənim xalqım Yaşa! Yaşa! Yaşanım xalqım Yaşa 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 Azərbaycan Kale içinde Aynalı çarşı Çanakkale İçinde aynalı çarşı ana ben gidiyorum düşmana karşı Of güçlü meyva ana ben gidiyorum düşmana karşı Of gençliğim eyvah Çanakkale içinde bir dolu festi Çanakkale içinde bir dolu testi Analar babalar ümidi kesti Oh gençliğim eyvah Analar babalar ümidi kesti Oh gençliğim eyvah Görseydim düşebilsem toprağına Ah ölmeden bir görseydim düşebilsem toprağına Ah Kafkazlardan aşacağız Türklüğe şan katacağız
Kafkaslardan aşacağız, Türklü yaşan dağıtacağız. Türk'ün şanlı bayrağını dünyalara asacağız. Türk'ün şanlı bayrağını Turanele asacağız. Azerbaycan bayrağını Arabağ'dan asacağız. Azerbaycan bayrağını Karabağ'dan artık astık. Azerbaycan bayrağını Karabağ'dan artık astık. Azerbaycan bayrağını Karabağ'dan artık astık. Hoş gördük değerli soydaşlarımız, değerli izleyicilerimiz. Yine de musiqi məktəbindəyik. Çok sağ olun, var olun. Öğrencilerimizden çağırdınız. Bilirəm ki, biraz bundan öncə də anlatmışdıq. Öğrencilerimizin səslərini dənəyəcəyik. Bilirəm, əməyinizə sağlıq. Böyük bir əməyiniz vardı. Uğurlarınız bol olsun. Çok bugünkü öğrencimiz kimdir? Biz bugünkü öğrencimiz çok istedadlıdır, Könül Həsənli. Yani çok qabiliyyətlidir, bacarıqlıdır. Uşaqlıqdan belə hər musiqinin hər bir janrına hər zaman həvəsi olubdur və uşaqlıqdan ifa edib də. Yani hər zaman belə gözəl-gözəl musiqilər gətirib deyib ki, hər zaman deyir ki, müəllimə bir buna da qulaq asın, bu əsərə də qulaq asın, buna fikriniz necədir, nətərdir? Görürəm ki, gələcəyə belə böyük bir planları var, böyük arzuları var. İnşallah ki, Allah arzularına çatdırsın, buyursun musiqisini. Könül, hoş gördük sizi. Birazdan sonra yetənəklərinizi sərgiləyə edəcəksiniz. Bir səsinizi dənəyəcəyəm. Görəcək nə vardır, nə edəcəksiniz? İstərdim ki, sizə ayrılıq mahnısını təqdim edim bugün. Aha, buyuruz. Başlayayım. Buyuruz. Fikrimdən gecələr yata bilmirəm. Bu fikri başımdan ata bilmirəm. Neyleyim ki sənə çata bilmirəm. Ayrılıq, ayrılıq, aman ayrılıq. Hər bir dərddən ala aman ayrılıq. Çok sağ olun, var olun. Gerçekten Könül, güzel sesiniz vardı, sesinizi denediniz. Sizin yani umarım ki, bilirəm ki, yani birey her biriniz Azerbaycanımızın ve Türk dünyasının gelecekte bu yakınlıklarda böyle ulduzları olacaksınız. Yani buna göre ki musiqiye böyle bizim ihtiyacımız vardı. Ona göre ki dünya üzerinde bilirsiniz ki Azerbaycan'ın musiqisiyle. İnanın keçenlerde Flora Hanım'la benim bir çekilişim oldu. Belki ben onun sesini Amerikalı, İtalyalı, Japonyalı bütün dünya ölkələrində olan insanlara mən dinlətmişəm, mahnılarımıza elə bir yeni bir qapı açmış ki, o səsi ilə, sizlər də bütün yetənəkləriniz ilə, belə mahnılarımız ilə, yəni dünya bugün savaş çağı deyil, dünya bugün barış çağıdır. Biz, yəni keçmişdə də belə olubdur, yəni bəlkə Azərbaycan dediyimizdə Azərbaycanı birinci musiqiləri ilə, səsi ilə tanıyırlar. Ona görə ki, mən də buna işe çox titizliyəm. Buna önəm verirəm ki, ozanlarımız, qoşmalarımıza, sonra bayatılarımıza və özəlliklə mahnılarımıza sizdən yenə də eşidəcəyi. Yenə də o birisi o öğrencimizin hangisinin yetənəyini dənəmək istəri? Buyur Cuna. Hoş gördük. Sağ olun. Üvey Hüseynov, Xəzər Universiteti. İqtisad Menecment Fakültəsi
mühasibat ixtisasında birinci kursda oxuyuram. Mən fikrimin İncə Gülü mahnısını ifa eləmək istəyirəm. Başlayım. Buyur can. Fikrimin incə gülü, kalbimin şən bülbülü. Fikrimin incə gülü, kalbimin şən bülbülü. O gün ki gördüm seni, yaktın ah zalim beni. O gün ki gördüm seni, yaktın ah yaktın beni. Gördüm günden beri, olmuşum inan deli. Gördüm günden beri, olmuşum inan deli. O gün ki gördüm seni, yaktın ah yaktın beni. O gün ki gördüm seni, yaktın ah yaktın beni. Çok sağ ol. Var ol. Alkışlar gelsin. Buyuruz. Musiqiyə gələn mən biraz bundan öncə uşaqlarla danışırdım, öyrəncilərinə. Utanmaq yoxdur. Çünki musiqi utanmaq sevməz. Kimsə utansa, yəni o gələ musiqiyə gəlməyə. Doğru mu hocam? Doğru. Çox kövrək. Çox belə incə. Yəni genəldə mən toplucasına dedim. Adınız? Bayramlı Məryəm, Xəzər Universiteti tələbəsiyəm. Özüm fortepiano ilə məşğul olmuşam və musiqini çox dərindən sevirəm və başa düşürəm. Və bu gün sizə Gün Doğdu marşını ifa etmək istəyirəm izninizlə. Buyur Günan. Gün doğdu, hep uyandık, siperlere dayandık. Gün doğdu, hep uyandık, siperlere dayandık. İstiklalin uğruna dalkanlara boyandık. İstiklalin uğruna dalkanlara boyandık. Sandılar, Türk uyudu, ata cenge buyurdu. Sandılar, Türk uyudu, ata cengi buyurdu. Türk'ün asker olduğunu dünyalara buyurdu. Türk'ün asker olduğunu dünyalara buyurdu. Ülkemiz, Türk ülkesi, aşık eder herkesi. Ülkemiz, Türk ülkesi, aşık eder herkesi. Üstümüzden eksilmesin al bayrağın gölgesi. Üstümüzden eksilmesin al bayrağın gölgesi. Çok sağ olun, var olun. Sesinize sağlık. Gerçekten güzel bir alkışlar olsun. Aha, evet, sağ olun. Buyursun gelsin. Yani. Oradan. Ha. Gel Aysel. Aysel hoş gördük. Sizden eşideceğiz. Hoş gördüm. Mən İslamzadə Aysel, birinci kurs tələbəsiyəm. İqtisadiyyat və Menecmentlik Fakültəsində mühasibat 3 hatında oxuyuram. Mən sizə Nazəndə Sevgilimin bir kupletini oxumaq istəyirəm. Deydi saçlarıma bahar küləyi. Nazəndə sevgilim yadıma düşdü. Her enin bəxtine bir gözəl düşer. Sen de tek benim yadıma düştün. Nazen de sevgilim yadıma düştün. Sen de tek benim yadıma düştün. Nazen de sevgilim yadıma düştün. Çok sağ ol baba. Aysel, çalgıdan ne bilirsen ya böyle qaval, ondan sonra qopuz, piano. Hayır. Yalnız ses. Bəli, yalnız sesinle meşhurum. Sesinizle. Ya güzel de sesiniz vardı. Çok bilirim ki bir yağlı sesiniz vardı. Böyle sesinizde bir farklı bir boyutu var idi. Onu da kavrayabildim. Tamam. Çok sağ olun. Buyuruz. Bu xanımlar da həmişə bizim qrupumuzun deməli olar ki, gülüşüdür, sevincidir. Yəni ki, hər zaman. Yaxşı.
Buyurun. Biz Səma'yla Koy verdin gittim beni okuyacağız. Trabzon türküsüdür. Aha. Adınızı? Günel Azade. Günel. Ben. Səma Mehdiyeva. Tamam. Buyurun, söz sizde. Koy verdun gitun beni, oy koy verdun gitun beni. Allah'ından bulasın, yar Allah'ından bulasın. Kimse almasın seni, kimse almasın seni. Yine bana kalasın. Kimse almasın seni, oy kimse almasın seni. Yine bana kalasın. Sevdum senin aşkın. Ciğerlerimi dağlar. Hiç mi düşünmedin sen? Hiç mi düşünmedin sen? Oy sevdum böyle ağlar. Sevdum böyle ağlar. Hiç mi düşünmedin sen? Hiç mi düşünmedin sen? Oy sevdum böyle ağlar. Sevdum böyle ağlar. Çok sağ olun. Bir gürültülü alkışlar olsun. Gerçekten gün o gün olacak ki bu Xəzər Universitesində böyle bir güzel bir ses yarışmalar olacak. Məsələn sizi buraya alıp tamam. Bəli, Rəşid Kərimli bizdə çox gözəl bəli. Gəl buraya. Fortepiano da ifa edir. Doğrudur. Kərimov Rəşid, 2-ci kurs tələbəsiyəm. Neft və qaz mühəndisliyi ixtisası. Nədən piano seçdiniz? Mən əslində 1 ildir piano ilə məşğulam. Önce de ailede piyano çalan var idi. Bəli, mənim valideynim de piyano söyləyir. Birinci atanızdan etkiləndiniz ya ananızdan? Xeyr. Kimdən? Özüm ifa edəndim. Çox gözəl. İndi hangi bir yerdəsiniz? Yəni gözəl çala bilirsiniz daha. Aha. Doğru mu? Bəli. Piyanodan başqa çalğılardan? Piyanodan başqa nəfəs alətləri və zərbə alətlərini ifa edirəm. Çox gözəl, çox gözəl. Birazdan sonra sizdən eşidəcək istərsiniz ki oturun. Rəşidin barmaqlar qızıldı, qızıl, qızıl. Gəl. Bəli, bizim bir tələbəmiz var. Öyrəncimizin adı? Bəli, öyrəncimiz. Ağayeva Səkinə. Mən Humanitar və Sosial Elmlər Fakültəsi İngilis Dili Müəllimliyi və 1-ci kurs tələbəsiyəm. Belə deyək ki, 4-cü sinifdən bəri başlayaraq 7 il musiqi məktəbi təhsili almışam. Fortepiano ixtisası üzrə bu təhsilim olubdu. Və bu gün sizə Güləbatın xalq mahnısından ifadə etmək istərdim. Bəlkə mən də həvəsləndim, oxudum. Tamam, birlikdə oxuyun. Öyrətmənizi ilə birlikdə. Birinci dəfədir biz sözündüzü, belə ürəkdən gəlir. Birinci dəfə heç məşq eləməmişik, yəni ki. Bu ürəyindən keçdi, ifa eləsin. Tamam, buyuruz. Thank you.
Değerli yurttaşlarımız, yine verilişimiz devam eder. Yine de Xəzər Bilim Yurdunda Musiqi Məktəbində çox sağ olsun Məhsəti Cabbarlını və gözəl öyrəncilərimiz görə Səkinə o qızıl barmaqları ilə nə yapacaq, nə edəcək? Səkinə nə çalacaqsa? Bugün sizə Güləbatın xalq mahnısını ifa eləmək istəyirəm. Cazəvizlə başlayayım. Tamam, barmaqlarınıza sağlıq. Buyur. Çox sağ olun. Səndən nələr eşidəcəyik indi? Əbülfət Əliyevdən sənin eşqin edibdir. Tamam. Buyuruz. Ay qız çoxdandır çəkmirsən məndən nəzərin, həsrətindən yanıram yoxdur bir xəbərin, durub-dur qəstimə cəllad kimi gözlərin, kaman bir tərəfdədir səyyay bir tərəfdə, durub-dur qəstimə cəllad kimi gözlərin, kaman bir tərəfdədir səyyay bir tərəfdə, həsrətindəyəm ey ya. Sən ey sevimli dildar, məndən ayrı salıbdır səni o zalim əxyar. Sənin eşkin edibdir, sənin eşkin edibdir, sən aşıq qızarı gör necə bimar. Sənin eşkin edibdir, çox sağ ol Gülən, var ol Gülən Məhsəti. Gerçəkdən verilişimizin sonuna doğru gəlirik. Amma istərdi sizdən bir qıtlaq səsiz vardı. Mən bir neçə dənə proqramı oldu, ya verilişlərimiz oldu. İnanın ki, sizin o olağan üstü, yəni belə deyə bilirəm ki, bəlkə səslərin ötəsində olan səsinizi dəyərli yurtdaşlarımız da yurt dışında özləmişlər. Sizdən də bir dənə mahnı almaq istərim də. Nə oxuyam, oxumaq istərsən? Tofiq Quliyevdən Əziz Surət yəqin ki olar. Tamam, buyurun. Hər yanda bax gül açılıb, gör gözəl pəri, olmuş adın el içində dillər əzbəri. Hər yanda bax gül açılıb, gör gözəl pəri, olmuş adın el içində dillər əzbəri. Aman olma məndən ayrı, ürəyimdə var yeri, çıxmır xatirimdən bir an sənin qara gözlərin. Mən qəlbimi hər gözələ vermərəm inan, mən hər gülü hər çiçəyi dörmərəm inan. Amun olma
Değerli soydaşlarımız, değerli yurttaşlarımız, değerli izleyicilerimiz, yani gerçekten Xəzər Bilim Yurdunda Məhsəti Cabbarlı'nın öğrencileriyle bir araya geldi. Çok sağ olun, var olun. Gerçekten bugün bir mühteşem bir akşam oldu. Olağan üstü. Çok teşekkür güzel ederim. Öğrencileriniz vardı, yerdemli. Umarım ki bunları bütün hamımızın uğurlarınız bol olsun. Umarım ki bunlar sesleriyle, yetenekleriyle gələcəkdə bizim o ulduzlarımızdan olacaq. İnşallah, ne demək olar ki? İndi burada baxırıq. Bəlkə bir neçə ildən sonra gördük ki, bugün deyirik ki, Xəzər Universitetinə gəldi. Umarım ki, bəlkə də bunu mən, yəni mən güvənirəm, sizə güvənirəm ki, bilirəm ki, bu Xəzər Universitetində bəlkə minlərcə öğrenciler yetiştirəcəksiniz. Öğrencilerinize ne türlü baxırsınız? Öğrencilerimə çok büyük bir şəxsiyyətlər kimi, büyük bir istedadlı, qabiliyyətli bir öz sözünü hayatta demiş deyəcək bir qabiliyyətli bir şəxsiyyətlər kimi baxıram. Dostlar kimi. Öz ürəklərimdir, öz canlarımdır. Elə bil ki, bax, ən yaxınlarım kimi baxıram onlara. Bir də mən Şuşada olanda Cıdır dizində orada bizim sağ olsun rəşadətli ordumuz, yəni xalqımız onların sayəsində, yəni ki oldu bu böyük bir qalibiyyət. Mən o qazilərimizə can sağlığı, şəhidlərimizin qarşısında baş əyirəm. Allah hamısına rəhmət eləsin, qazilərimizə şəfa və onlar bizim igidlərimiz, hamımız bizim fəxrimizdir. Orada mən sazda ifa edəndə gördüm ki, çox belə baxırlar da bizim əskərlərimiz, baxırlar. Dedilər ki, gördüm ki, istəyir nəsə ifa eləsin. Mən dedim ki, istəyirsinizmi? Mən sizə yəni bu alətdə qopuzumuzu, sazımızı bir yəni ki, siz bir baxasınız. O dedi ki, əlində silah var idi. Dedi ki, qoy hər kəş öz silahınla dayansın. İndi bax bizim qrupumuzda hər kəş öz silahınla dayanıbdı. Qopuzumuzda və dəftə də ifa edən bizim solistlərimizin də mən çox istərdim onların zəhməti var. Adlarını və istedadlı, qabiliyyətli olan fikirlərini də qoy danışsınlar onlar. Olar mümkünsə. Adınızı, soyadınızı. Buyur canım, sizi bu tərəf alım. Siz də gəlin, xahiş edirəm. Gəlin. Həmişə bu xanımı mən sinifdə də deyirəm ki, biraz gülümsə, biraz necə deyim, o xanımda Azərbaycan xanım xatınlığı var. Doğru. Güzel belə. Hər zaman deyirəm ki, gülümsə. Adınız? Elmira Ələşbərov. Elmira Ələşbərov. Elmira, əlində olan bu çalgı nədir? Adı nədir? Saz. Qopuzdur. Sazdır. İki adı var. Əski adı da qopuzdur. Doğru mu? Bəli. Neden qopuzu seçtiniz? Çok sevir. Sevdiğimi yani görür. Sevirsən. Bəli, tar kemancanı da sevir, dəfi də sevir. Bugün qopuz üzerinde neçə hava çala bilirsiniz? Hələ təzə öyrənmişsiniz, doğru. Hələ təzə öyrənmişsiniz, doğru. Bugün sözünüzü birinci dəfədir. Hətta çok biraz həyəcan da keçirdi. Çünkü deyir müəllimə, bu qopuzu ələ aldıqda mən elə bilirəm bütün Azərbaycan əlimdədir. Azərbaycanın musiqisi, tarixi. Çünkü bizdə musiqi, ən qədim musiqi sazdan gəlir. Sazdan, qopuzdan, Dədə Qorquddan. Oradan gəlir. Bəli. Mən bilirəm ki, sən çox başarılı olacaqsan. Buna görə ki, bu qopuzu bugün sizin əllərinizə verən Aşıq Azaflının torunudur. Aşıq Azaflı böyle ozanların dədəsidir. Azərbaycanın çox görkəmli bir ozanıdır. Ozanıdır. Yani bir qoca qartalına gəzirsən. Doğru. Qoy ədalət zəfər salsın bəşəriyyət dünyasında. Doğrudur. Çox sağ olun. Uğurlarınız bol olsun. Qardaşım. Mən adım İbrahimdir, İbrahim Xanlarov. Mən də uşaqlıqdan nağaraya, həmçinin qavula marağım var. Və onun üçün də bugün iştirak elədik. Çox sağ olun. Nədən qavalı seçdiniz? Çünki mən xoşlayıram ritmi, melodiyanı. Yəni burada ritmləri çox xoşlayıram onun üçün. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, yenə də biraz bundan öncə siz vurguladınız. Dediniz ki, Şuşaya getdiyimizdə Cıdır düzü. Mən də getdiyimdə Cıdır düzünü bütün ot basmışdı. O Cıdır düzünün bir yerlisi bir anamız var idi. Hə, tamam. O orada çox gözəl belə bir duyğu dolusuyla bir şey anlattı. Dedi, oğlum, bir gün var idi ki, bu Cıdır düzünü indi otlar basmış. Ot, bitkilər. Yabanı otlar basmışdı. Dedi ki, bir gün var idi ki, burada at yarışları var idi, mahnı yarışmaları var idi.
bayram şənlikləri vardı. Gün o gün olsun ki sizi orada görəcəyi, bizim orada mahnı yarışmalarımız olacaq. Dəyərli soydaşlarımız, bugün Xəzər Bilim Yurduna gəldi. Məhsəti Cabbarlının musiqi məktəbində öyrənciləri ilə birlikdə bərabər onların səslərini dənədi, onların yetənəkləri sərgilədi, birlikdə bərabər gəldi, Azərbaycan mahnılarını oxudu. Yenə də Məhsəti Cabbarlıya saygılarımı sunarım. Çox sağ olsun, var olsun bizi buraya çağırdığı üçün. Saygılarımı, sevgilərimi sunarım. Antiv aparıcısı Elyaz Yekənlə. Əsən qalın. Oh,